Ləri təqdim edir. Bu ilin yanvar-may aylarında Azərbaycanda 29.500 ton meyvə və giləmeyvə istehsal edilib. Kənd Təsərrüfatı Nazirliyinin məlumatına görə bu, 2022-ci ilin müvafiq dövrü ilə müqayisədə 22,4% çoxdur. Qeyd edək ki, Dövlət Gömrük Komitəsinin məlumatına əsasən, 2023-cü ilin 5 ayında ölkədən 238.893 ton meyvə və tərəvəz ixrac edilib. Bunun əvəzində ölkəyə 241.967.000 dollar vəsait daxil olub. Ötən ilin yanvar-may ayları ilə müqayisədə meyvə tərəvəzi ixracı həcm ifadəsində 24,2% dəyər ifadəsində isə 10,4% artıb. 2022-ci ilin yanvar-may aylarında Azərbaycandan 192.263 ton meyvə və tərəvəz ixrac edilib. İxrac olunan meyvə tərəvəzin qiyməti 219.242.000 dollar təşkil edib.